eBay dropshipping eləyən hamının ən böyük qorxularından biri suspend olmaqdır. Çünki nə qədər satışımız olursa olsun, müştərilərlə nə qədər yaxşı əlaqə saxlasaq da, suspend olandan sonra heç bir geri dönüş olmur. Yəni hesabımızı bağlayırlar, ödəmələr holdda qalır, ödənişləri eləmirlər və hər şey beləcə bitmiş olur. Üstəlik keçən ilin axırları və bu ilin əvvəlləri belə bir suspend dalğası gəldi. Mənim bir dənə mağazam və başqa ətrafında olan bir neçə mağaza suspend oldu və geri dönüşü olmadı təbii ki. eBay dropshipping çox asan bir iş modelidir. Yəni heç bir şirkət tələb eləmir, heç bir əlavə ödənişlər tələb eləmir. Sadəcə bizə lazım olan mağaza açıb həmin mağazanı ödəmə sistemini bağlayıb, məhsullar tapıb yükləyib bunları satmaqdır. Çox adam elə bu həvəslə başlayır, bilir ki, çox sərmayə tələb eləmir, mağazası açır və yavaş-yavaş satışa başlayır. Amma bir müddətdən sonra bəzi səbəblərdən dolayı eBay suspend atır, hesabları ban edir və mağazaları bağlayır. Səncə bu risk almağa nə qədər dəyər? Mənim qurduğum ikinci mağaza bir challenge seçmək üçün qurduğum mağazaydı və həmin mağazada bir həftə ərzində bir satış edirdi, səhv etmirəmsə, və bu bir həftə ərzində də müəyyən bir satış eləmişdi və daha sonra da həmin mağazanı işlədirdi. Amma mağaza suspend olanda nə qədər satışı az da olsa, yenə adam özünü pis hiss edir. Çünki ora ayırdığınız bir vaxt var, ora verdiyiniz əmək var və bunların hamısı boşa getmiş olur. Daha sonra VPN və proxy ilə girməyi yoxladım, amma proxy və VPN də bir müddətdən sonra eBay tərəfindən tutulur və bizə suspend asılır. Üstəlik, bunların aylıq ödənişləri var. Məsələn, hər VPN üçün aylıq nə qədər pul ödəmək lazımdır, proxylər üçün aylıq müəyyən bir miqdarda pul ödəmək lazımdır. Ona görə də bunlara dəymirdi. Nəhayət, uzun araşdırmalardan sonra elə bir alət tapdım ki, bu alət vasitəsilə eBay-də istədiyimiz qədər mağaza aça bilərik, Amazon-da istədiyimiz qədər hesab aça bilərik, istədiyimiz qədər Facebook, Instagram, TikTok və başqa hesablar aça bilərik. Həmin alətin adı GoLogin-dir. GoLogin belə bir proqramdır ki, həmin proqram daxilində biz həm proxylərdən istifadə edə bilərik, həm də tamamilə gizli və təhlükəsiz bir internet keyfi yaşaya bilərik. Yəni istədiyimiz sayda, istədiyimiz platformada çoxlu hesablar aça bilərik ki, bunları heç bir platforma tuta bilməz. İndi gəlin görək bunu necə qurmaq olar. İlk növbədə Google-a daxil olursunuz, GoLogin yazırsınız, ekranda görünən sayta daxil olursunuz və daha sonra buradan GoLogin-i istədiyiniz sistem üçün endirirsiniz. Endirəndən sonra həmin fayla daxil olanda avtomatik GoLogin qurulmuş olur və bizim önümüzə belə bir ekran çıxır. Burada əgər hesabınız varsa birbaşa meyli kodu yazıb daxil olursunuz. Yoxdursa birbaşa yeni hesab açmanız lazımdır və həmin hesabı açandan sonra bizi avtomatik platformaya yönləndirir. Bu profillər mənim hal-hazırda işlətdiyim profillərdir. Məsələn, Facebook üçün ayrı profil işlədirəm, çünki fərqli Facebook hesabları lazımdır mənə. Google üçün, LinkedIn üçün, CoinList üçün fərqli-fərqli profillər işlədirəm. İndi baxaq görə biz sıfırdan necə bir profil qura bilərik. Bunun üçün add profil deyirik. Yeni bir profil hesabı açırıq. Tutaq ki, bizim yeni bir eBay hesabına, eBay mağazasına ehtiyacımız var və buna görə profil açacağıq. Profilin adını eBay qoya bilərik. Burada overview hissəsinə gələndə hansı sistemlə açılacaq onu seçirik. Bu avtomatik seçilir. Məndə Windows 10 olduğu üçün. Proxy hissəsinə gələndə burada gəl istəsəniz öz proxinizi əlavə edə bilərsiniz. Burada IP adresini, proxinin tipini və s. kimi şeyləri yazanda avtomatik gəlir ya da GoLogin-in öz proxisindən istifadə edə bilərsiniz. Məsələn, mən istəyirəm ki, mənim hesabım United States-də olsun, yəni Amerikada olsun. Bunu seçəndən sonra elə avtomatik qalır, check proxy deyirik, bir dənə yoxlayaq görək proxy həqiqətən də işləyir ya yox. Buradan görmək olur ki, proxy işləyir. İndi time zone hissəsinə gəlirik, time zone avtomatik olaraq hazırlanıb. Extensions hissəsində əlavə extensionlar, yəni Google Chrome-da istifadə edəyimiz əlavə proqramları artırmaq olar. Buna görə dropshipping ilə bağlı ya da hər hansı bir məhsul araşdırma, bu kimi şeylərlə bağlı proqramınız varsa, bunları buradan əlavə edib aça bilərsiniz. Daha sonra bookmark hissəsində ən çox istifadə edildiyiniz şeylərin linkini yapışdırmaq olar. Məsələn, burada öz avtomatik seçib Facebook üçün, dropshipping üçün bookmark var. Daha sonra kripto, eBay, hətta Pioneer üçün belə bookmarkları var. Advanced hissəsinə gələndə burada Mozilla-dan istifadə edildiyimizi görürük və burada ekran keyfiyyətini görmək olar. Bu öz avtomatik olduğu kimi qalsa daha yaxşıdır, çünki sizin kompüterə görə öz avtomatik seçir. Qalan altdakı ayarlara da dəyməyə ehtiyac yoxdur, çünki hər şey özü avtomatik şəkildə seçilir. Create profile deyəndə artıq biz profil yaratmış oluruq. Və artıq mənim eBay profilim hazır. İndi bunu run sözünə basanda işlədəcəm və başlayacağım bu hesabdan daxil olmağa. Göründüyü kimi sıfırdan tərtəmiz bir hesab açıldı. Burada Facebook, dropshipping, kripto və başqa şeylər üçün avtomatik yönləndirmələr var. Yəni hazır saytlar var, bunlara gedə bilərik. İndi bura eBay yazaq, görək eBay saytında vəziyyət necədir. Buradan ebay.com-a daxil oluram, görəm ki, burada heç bir səhifə, heç bir şey yoxdur, mağaza yoxdur və sıfırdan artıq mən burada özümə eBay mağazası, eBay səhifəsi hər şey hesab edərəm. Bunu Amazon üçün də eləmək olar, məsələn, Amazona da daxil olaq. Burada Amazona daxil olub, özüm üçün Amazon hesabı, Amazon satıcı hesabı, alıcı hesabı, hər şey hesab edərəm. Yəni burada edə biləcəyiniz şeylərin heç bir limiti yoxdur, istədiyiniz qədər hesab aça bilərsiniz. İndi baxaq görə həqiqətən də proximiz işləyir. Bu sayt vasitəsilə proxini yoxlama olur bu arada. Saytdan da yoxlayanda görürəm ki, həqiqətən də mənim məkanımı Amerika olaraq göstərir. Bunu TikTok üçün də yoxlamaq olar. Məsələn, TikTokda Amerikadan ya da başqa bir şəhərdən daxil olub, onların proxisi ilə, yəni onların adresindən birbaşa hesab açıb, səhifə yaradıb
paylaşımlar eləmək olar və çox cümanda Amerikalıların önünə çıxacaq, yəni Amerika keşfiyyətinə çıxacaq. Beləcə artıq mənim gizli alətimi bilirsiniz, çünki bu cür şeylər olmadan həqiqətən də suspenddən ya da başqa təhlükələrdən qaçmaq biraz çətin məsələdir. Hal-hazırda açıqlamada verdiyim kod vasitəsilə 40% endirimli şəkildə, yəni 40% daha ucuza bu proqramı əldə edə bilərsiniz. Elə isə bu imkanı qaçırmayın deyirəm. Yenə də nəzərinizi çatdırım ki, eBay üçün ya da başqa dropshipping alətləri üçün VPN istifadə etməyiniz biraz təhlükəlidir, yəni bunu nəzərə alın. Əgər bu proqram haqqında, eBay haqqında ya da ümumilikdə hər hansı bir sualınız varsa, şərhlərdə yaza bilərsiniz. Mən təbii ki, oxuyub cavablandırmağa çalışacağım. Elə isə bugünlük bu qədər, özünüzə yaxşı baxın.